Bura Londonun ən qədim məhəllələrindən biridir. Pasaj hesabı olunur. Sicilya Avenue adlanır. Və Azərbaycandan uğurlanmış Əliyevlərin uğurladığı pullar hesabına bu mülkləri görürsünüz. Ən dəbdəbəli mülklərdir. Alıblar və bunun ətrafında, yəni bura Victoria Sarayının 20 addımlığındadır. Londonun ən dəbdəbəli Victoria Sarayının 20 addımlığındadır bura. Və əlbəttə söhbət yalnız bu Sicilya Avenue-dən getmir. Sicilya Avenue-a bitişik. Bu küçədə də, yəni bu Bloomsbury bağının ətrafında olan deməli binalarda Əliyevlərin hardasa 4 ya 5 binası var və bu küçə boyunca o ta növbəti küçəyə qədər olan binalar onlarındır. Bunları kirayə veriblər və hamısı da uğurluq pullar hesabına Azərbaycandan, Azərbaycan insanlarının həyatından, yaşayışından, Azərbaycan uşaqlarının boğazından kəsilən, yaşayışından kəsilən pullar əvəzinə İlham Əliyev də bax bu gördüyünüz bu dəbdəbəli mülkləri deməli öz övladları üçün alıbdır. Bunun bir əxlaqı tərəfi, siyasi əxlaqı tərəfi. Bunun əxlaqı tərəfi deyəndə bunun əxlaqı yox, əxlaqsızlıq tərəfi var. Yəni ölkə ac yalavac formada olduğu halda insanlar hər bu binaların alınmasına sərf edilən vəsaitlərin hər qəpiyinə Azərbaycan vətəndaşlarının ehtiyacı var. Və indi bu deyir ki, biz deməli biznesimiz şəffafdır. Nədir burada şəffaf? Nə vaxt bunları alanda göstərmisən ki, bunu mən alıram? Bir də sən xarici ölkədə iş adamların ən etibarlı yer kimi Azərbaycana çağırırsınız ki, bura investisiya qoyun. Amma öz oğurladığınız pulları ölkədən qaçırdırsınız və belə Londonda dəbdəbəli mülklər alırsınız. Əxlaqa bağlı hissəsi odur ki, prezident ailəsinin üzvləri bizneslə məşğul olursa, o biznes şəffaf olmalıdır. Bunun bir mənəvi tərəfi var və şəffaf deyilsə deməli oğurluqdur.